Bugün Azərbaycan yığması Macaristanda Albaniya seçməsi ilə yoldaşlıq oyunu keçirəcək. Tərəflər arasındakı son 4 görüşün hamısı yoxlama oyunlarına təsadüf edib ki, bunlardan biri sülhə yekunlaşıb. 2 dəfə Albanlar, 1 dəfə isə millimiz qalib gəlib. Ümumilikdə isə bu, millimiz üçün 138-ci yoldaşlıq görüşü olacaq. Buna qədər 39 qələbə qazanılıb ki, bu, yubiley qalibiyyəti ola bilər. Qalan oyunlarda 45 bərabərlik edən seçməmiz 53 dəfə uduzub. Qarşılaşma öncəsi təşkil olunan mətbuat konfransında komandanın məşqçisi Arif Əsədov və millinin forvardı Mahir Əməli jurnalistlərin suallarını cavablandırıblar. 53 yaşlı mütəxəssis oyuna hazır olduqlarını deyib. Mən üçün belə də iki hissəyə böyüsək, hazırlamaq komandanı, futbolçularla dil tapmaq, məşqlər baxımından heç bir problemlər yoxdur. Çünki dediyiniz kimi, burada mənə həm oyunçu kimi təcrübəm, həm də uzun müddətli millidə işlədiyim üçün məşqçi təcrübəm kömək eləyir, çalışırıq ki, bu vəziyyətdən daha yaxşı nədirsə onu istifadə edib çıxar. Komandanın üzümçüsü Mahir Əmrəli də oyunla bağlı fikirlərini bölüşür. Tam səmimiyyətlə deyirəm ki, bu günə qədər olan məşqlərdə yəni, hətta Arif müəllim dedi ki, son zaman yadıma gəlmir, necə belə məşq eləmsən. Yəni, bütün komanda 100%-ünü verirdi məşqlərdə və doğrudan da yetərincə ağır məşqlərimizin də olduğunu düşünürəm. Yəni, Bakıda olduğumuz müddətdə son günlərdə düzdü tempi biraz aşağı saldıq. Amma o ağır məşqlərdə olmağına baxmayaraq, havanın üstü olmağına baxmayaraq, uşaqlar doğrudan da tam gücü ilə məşq elədilər. Qeyd edək ki, Macaristanın Sombatxey şəhərində yerləşən Haladas sport kompleksumunda keçiləcək oyun 21:00-da başlayacaq və CBC Sportla canlı yayımlanacaq.